haber verildiği kimi yeni ilin ilk günlerinde Respublikanın bölgelerinde, o cümleden Qarabağ ve Şərqi Zəngəzurda hava şəraiti sabit, mülayim ve yağmursuz geçib. Havanın maksimal temperaturu mərkəzi Aran rayonlarında 13-18 dərəcə, Bakıda və Abşeron yarımadasında 14 dərəcə, Naxçıvan Muxtar Respublikasında 12 dərəcə, dağlıq ərazilərdə isə 11 dərəcə isti qeydə alınıbdır. Bakıda və Abşeron yarımadasında yaxın 2-3 gün ərzində hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz gözlənilir. Mülayim cənub-qərb küləyi ayın 3-ü günün ikinci yarısında qısa müddətə ara bir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq və havanın temperaturu gündüz 10-15 dərəcə isti olacaq. Respublikanın bölgələrində, o cümlədən Qarabağ və Şərqi Zəngəzurda hava şəraitinin yaxın 2-3 gün ərzində əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır. Lakin ayın 3-ü axşam 4-ü səhərədək dağlıq ərazilərdə qısa müddətdə yağıntılı olacağı, qar yağacağı ehtimalı var və havanın temperaturu Aran rayonlarında gündüz 12-17 dərəcə, dağlıq ərazilərdə isə 2-6 dərəcə isti gözlənilir.